Gözəl insanlar, hər vaxtınız xeyir olsun. Mənim adım İlkindir. Telegram, TikTok və YouTube'dakı kupon kanallarının admini. Fona görə üzr istəyirəm, çox az qaldı. Amma bu fondan daha çox mən həmişə səsi düşünmüşəm. Nəyə görə? Bir 7-8 illik radio aparıcısı kimi həm də fikirləşmişəm ki, mənə məsələn mikrofona yaxın danışmaq çox rahatdır. İnsan mikrofona baxıb danışanda öz fikirlərinə dalır və maksimum sərbəst, səmimi olur. Onda daha çox məlumat əldə etmiş olursunuz. Buraxılış daha effektiv olur. Ona görə də bugün mən mikrofonum, 2 radiator, onsuz da mövsümdür, qoy kombi görsənsin. Artıq soyuqlar əməlli başlı düşdü. İstədim sizin üçün bir gün qabaqcadan videonu hazırlayım. Deməli, ardıcıllıqla dostlar gedək. Ardıcıllığımız nədən ibarətdir? Əvvəla onu deyim ki, bəzi şeylər yaxşı getmir. İndi məsələn, mən Bavariya Werder oyununun birinci hissəsinə baxırdım. Birinci hissənin dəqiq hesabı 5-0'dır. Amma tabloda 2-0'dır. Harry Kane 2 dənə anormal qaçırdı. Olur da, yəni, məsələn, futboldur. Birində kim qaçırdı? Unutdum. Nəysə. Belə şeylər çoxalı baxır vaxtlar. Hər vurduqları qol olmayacaq. Amma mən məsələn onu arzuluyuram əslində. Belə dostlar, yavaş-yavaş keçid alacam efirə. Amma əvvəlcədən bir xəbərdarlıq eləyim. Xəbərdarlıq yaxşı mənada. Bizim Telegramı izləyə bilərsiniz. Deməli, ekranda görürsünüz. Vaqifin də Telegramını yeri gəlmişkən izləməyi tövsiyə edirəm. Vaqif belə çox görsənməyi sevmir. O şəxsi işidir. Amma o papaq altında yatan oğlanlardan biridir. Belə, onu da daxil ola bilərsiniz Telegramına, eyni ilə VIP qrupuna, belə. Sonra nə edəcəkdim? Deməli, VIP qrupunun nömrəsi bizdə də aşağıdadır, görürsünüz. Saytımızın linkini ekranda görürsünüz. Və TFC ilə oynayanlar, Topaz Fan Klubla oynayanlar 244-780 agent kodundan istifadə edə bilərlər. Prinsipcə, yəni belə deyək, bədii hissə budur. İndi keçirik digər hissəyə. Konspektlərimi almışam və yavaş-yavaş başlayıram söhbətləşməyə. Dostlar, bilirsiniz, mən United'ı çox sevmirəm. Bu arada United'da ən rəzil mövsümün keçirən Manchester United 750 milyon avro gəlir açıqladı. Mən sizə bir şey deyim, valla bütün məncə o formada, o durumda olan komandaların azarkeşlərinə aiddir. Valla sizə yaxşı olur. Valla, bilirsiniz, İneos pul qatdalayır orada. Özü nə pul. Amma ən rəzil mövsümünü də keçirir. Belə. Brentford səfərindədir United və Brentford ümumiyyətlə Thomas Frank'dan sonra bir turbulent bir dönəmə girdi. Heç də yaxşı getmir. Amma qol vurmağı da unutmayıblar. Yəni, ön tərəf yaxşıdır. Ümumiyyətlə, Brentford'un maskotu, loqotipində arının olduğunu yəqin görmüsünüz də. Onlara Brentford klubuna arılar deyirlər həm də. Və o arılar elə əsl arı kimi necə futbol oynayır? Sancır. Biz bunu, məsələn, Fulham'dan oyunda fikir verdikdə ilk qolu onlar vurdu. Ardınca, mən 10 metrikaların sıralamışdım və Fulham uddu həmin oyunu. Manchester United haqqında nəsə deməyəcəm. Sadəcə bir şeyə fikir vermək lazımdır ki, son 7 səfər oyununda, söhbət liqadan gedir təbii ki, qələbəsi yoxdur. Burada qeyd eləmişim, 2 heçəçədir, 5 məğlubiyyətdir. Brentford bu Manchester United'də sizcə qol vurarmı? Məsələn, şərhlərdə yaza bilərsiniz, mən sizdən soruşuram. Ağıl-ağıldan üstündür. Brentford, Manchester United qol vurarmı? İndi gəlin bir ssenari yazaq da. Məsələn, Brentford birinci vursa, inşallah ki, bir qırmızı falan partlamaz da. Bayaq Qəbələ Qarabağ oyununda birinci dəqiqədə qırmızı oldu. Belə açıq ayaqla Mateus Silva'nın üstünə getdilər. Brentford ilk qolu vursa, Manchester dəliyə dönəcək də. Biz bunu hamımız bilirik. Yəni, Chelsea-ni uddun, eyvallah. Bundan iş bitmir. Manchester United dəliyə dönsə nə olacaq? Məncə biz Brentford'un ikinci qolunu görəcəyik. Manchester Brentford'a qol vurarmı? Fərz eləyək ki, vurar 2-5 üst. Ligada
ən az zərbə vuran komanda Brentforddur. Ən çox Manchester United'dir. Manchester United bu arada ikinci hissələrdə çox buraxır dostlar. Bunu da nəzərə alaq. Məncə biz bu oyunda əgər Manchester tərəfindən bir əmmə olmasa 2-5 üstə oyunun gedəcəyini görəcəyik. Amma Brentfordun 2 topu ilə getsə əladır. 2-24 əmsalda Brentfordun 2 topu görəcəyik bunu. Xetafe Levante oyuna girmək istəmirdim. İndi o belə dərhal YouTube-u açdınız, dediniz ki, bu hara getdi, girdi kolluğa yenə. 7-ci turdur, düzdür dostlar. Mənə maraqlı idi sadəcə Uçesiz. Kristantus Uçe bildiniz də, bir dəfə demişdim bunu, 700 avroya aldılar, 20 milyona satdılar Crystal Palace-a. Uçesiz Xetafe nə olacaq? Nəyə görə Uçe maraqlıdır mənə? Çünki Uçe dayaq yarım müdafiəçisi idi. Jose Bardalas, ona eşq olsun, ona əhsən, ona alqış. Jose Bardalas götürdü, ondan universal 10 nömrə düzəltdi. Yəni hündür, cüssəli bir 10 nömrə mən nadir hallarda biz məncə heç görməmişik. Yəni ona görə də Bardalasa eşq olsun. Bu adamı sevmirlər, amma bütün analitiklər bundan danışır. Yəni bu hocanın elədiklərindən. Xəstədirlər ona. Xetafe bu mövsüm 6-10 keçirib dostlar. 4-ündə ilk qol vurub. İndi 7-ci turdu, yenə də xatırladıram. Bax, Bardalas budur əslində. Və bir dənə Barsaya vura bilmədi. Bir də Valencia'ya vura bilmədi. Valencia'nın oyun alınmadı. Valencia götürdü, qopardı oyunu. 3-0 bitmişdi səbət mövsüm oyunu. Levante bu mövsüm ikinci hissədən çox qol buraxan komandadır. Mən bunu bir dəfə demişdim, metrika formasına, daha doğrusu sayta qoymuşdum. Harada? Girona'nın oyunda. Levante şaqqa-şaraq vurdu, 4-0 qutardı. Səfərdə də 0-4. Girona 4 dənə top buraxdı, bir dənə top vurmadı. Nəysə. Ancaq elə bir mal vura bilməz. İndi sözümün canı nədir dostlar? Levante təhlükəli komandadır, eyvallah, ora-bura, amma məncə Xetafe hər hansı bir hissəni qazanacaq. Oyun Madriddədir, Xetafe Madridin məhəllə komandasıdır, bilirsiniz. Məncə Xetafe hər hansı bir hissəni udar, 1.45 əmsaldır. Heidenheim, Augsburg. Buradakı notlarım yaxşıdır. Görək, işə yarayacaqmı? Deməli, keçən dəfə mən Sandro Wagner amilini nəzərə almadım. Daha doğrusu, nəzərə almışdım izlədiyim komanda Augsburg. Sadəcə, mən bax o incə, çox incə, amma önəmli bir detalı gərək burada dilə gətirərdim. Augsburg tərsətmişdi bizi. 1-4 bitdi də həmin oyun. Mainz uduzdular. Adam hücumçu olub və sırf o beyində bir futbol oynadır. Bunu nəzərimizə saxlayaq. Bununla bağlı bir neçə misallar var. Onların üzərində çox dayanmaq istəmirəm. Deməli, Augsburg rəzil gedir. Amma bir dənə qələbəsi olmalıdır da, səhv etməmsə. Kimin üzərindədir? Freiburg üzərində olmalıdır. Heidenheim lap rəzildir. Bütün oyunlar ucub. Amma bir şey var dostlar. Və bu arada cəmi 2 qol vurub. Birini Wolfsburg'a vurub. O birisi yadımdan çıxdı kimə vurub. Nəysə. Hamburg'a vurdu da elə. Deməli, Hamburg hissə qazanar. Mən burada niyə demişdim sizə keçən həftə? Hətta demişdim ki, Hamburg time'da vuracaq. Çünki Heidenheim'ın kimliyini sizin üçün burada izah eləmişdim də. Amma çox maraqlı bir şeyim var. Hamburg'la oyuna mən baxdım. Bu notu almışam. XG-si 3'ə yaxın idi. Hətta bəzi göstəricilərə görə 3'ün üstündə idi Heidenheim'in. Və 20-dən çox zərbə indirmişdi qapıya. Frank Schmidt, Heidenheim'in 18 illik məşqçisi, qırmızı görmüş, öküzə dönüb. Qıpqırmızı gözlər, qabağına çıxanı aşırtmağa hazırdır. Okey, yəni mən indi siz Augsburg'u gördünüz də. Augsburg nəyə görə misal gətirdim? Sandro Wagner'ın komandası. Çünki həddindən artıq oyunda oynayır. Ona görə də bir torba top buraxırlar çatandan. İndi məsələ nədir? Wagner həmin oyunu oynatsa, Heidenheim'ı da artıq yəqin siz də başlamışsınız izləməyə. Burada açılan 2-5 üst əmsalı sizcə gələr yoxsa yox? Burada bir dənə də şey beynimi qurdalır ki, Augsburg liqada bu 4 tur ərzində 13 sarı kart görüb. Qırmızı falan partlamasa yaxşıdır. Çünki bu Heidenheim'da udmalı da axırı nə vaxtsa. Okey də indi dalbada uduz udmalısan da o potensial var səndə var. Amma Heidenheim'ın nə oynadığını siz görmüsünüz. Augsburg'u da görmüsünüz və beyinləri izah elədim sizə. Biri maksimum risk almağa çalışan komanda olacaq.
digəri keçid komandası, sürətli kollektiv futbol oynayan, öndə oynayan, Wagner hoca ilə bir yerdə və buna görə müdafiəsi də rəzil. Məncə burada oyun bir anda çıldıra bilər. Qəliz oyundur, bilirəm, amma bunu izah eləməyə çalışdım sizə. St. Pauli, Bayer Leverkusen. Burada açıq etiraf edəcəm, qalmışam qol-qolla Leverkusen hissə qazananların arasında. Keçən dəfə yadınızdadır, sizə bir oyuncu demişdim. Huntonji həmin oyunda qol vurmuşdu. Hətta misal gətirmişdim də konkret ki, Hamburgla oyunda Huntonji'nin qolu sayılmamışdı. Deməli, burada St. Pauli evdə əl-ələ verib maksimum önə çıxar sizcə yoxsa yox? Morten Hülman. Hülman hoca cəzalandırar yoxsa yox? Önə maksimum çıxsa St. Pauli. Ki çıxır. Çıxır, yəni və St. Paulinin ev oyunlarında bəzən bir-iki epizod var idi. Onlara təəssüf ki, altı basar biraz iş həddindən artıq çox olur deyə onu bura şey eləyəməyəcəm. Yeri gəlmişkən çox qəşəng bir komanda analizi gəlir. Alınan mesajlardan sonra Porto ilə bağlı indi 2 top vurmadı, okey, amma siz onun çörəyini yeyəcəksiniz. Mən adım kimi əminəm. Bu belə deyək də perspektivdə qazandıran bir şeydir. St. Paulinin hücumu. Okey, onlar da bilir kimdən oynayır, Bayer Leverkusen'dən oynayırlar. Amma St. Pauli bu il qaza gəlib. Özünüz görmüşsünüz necə gedir St. Pauli? Qaza gəlib. St. Paulinin normalda əks hücumda ki, Bayer Leverkusen əks hücumları çox əla oynayır. Deməli, 6-7 oyuncusunun bəzən 2 pasa kəsmək olur. Bax, kəsib atırsan qırağa ki, elə bil bunlar heç meydanda yox idi. Və say üstünlüyünə Bayer Leverkusen əldə etsə, əmin olun ki, bəlkə də birinci hissəni öndə qapatdı Bayer Leverkusen və hissə qazanar gələcək. Bunu izah eləməyə çalışıram. Bu da əslində biraz zid komandalardır bir-birinə. Wolfsburg, Leipzig. Wolfsburg 3 oyunda udmur, düzdür, ikisi heç olmalıdır. 10 ev oyununda qələbə üzünə həsrətdir. 10 ev oyununda dostlar. Ole Werner, yəni Leipzigin məşqçisi, yeni məşqçisi Bavariya tərəfindən, daha doğrusu, yaxşıca döyüləndən sonra papağın qoydu qabağına bu komanda, fikirləşdi ki, qardaş, belə olmaz, başımıza dönərəm sizin. Biz burada adımıza, sanımıza yaraşmır və biraz özlərinə gəldilər və Ole Werner də hələ ki onu görürəm ki, öz oyununu 30-durur hələ ki. 3-də 3 qələbə ilə gedirlər. Wolfsburgun oyunlarında dostlar, birinci hissələr evlərə şənlik olur. İndi ev oyunlarına fikir verək. Son 5 ev oyunundan 4-ündə, birinci hissədə, daha doğrusu ilk qol, ilk 15 dəqiqə ərzində gəlib. Bax, bunu nəzərə alın. Leipzigin çox maraqlıdır ki, son 5 oyundan 4-ündə elə özü ilk qolu vurub. Leipzig. Bu oyunda məncə time'da komandalar cuşa gələcəklər, dişlərini göstərməyə çalışacaqlar. Birinci hissə 1 üst, 1.42 əmsaldır. Mənim deyəcəyim bu qədər. Məsələn, eyni şeyi mən əslində uzatmadan elə Chelsea-Brighton oyunu haqqında demək istəyirəm. Chelsea-nin oyunçuları keçmiş iş yoldaşlarına qarşıdır. Siz ümumiyyətlə futbol oynayanlar bilirəm ki, aranızda çoxdur. Keçmiş iş yoldaşlarınızla oynamışsınız da yəqin ki, futbol. Söhbət bilsin nədən gedir? Normal, halallaşaraq, gözəl münasibət əsasında ayrıldığınız iş yoldaşlarınızdan gedir. Oynamısınız futbol yoxsa yox? Belə bir güclü tərəf var ha. O zəifi çox əzmək istəmir də. Fikir vermişsiniz, ya yox, çörək yemişik bir yerdə. Biz öz uşaqlarımızdır falan, beşməkən. Birdən bir ağlıma gəldi nəsə. Yəni udursan, amma tam o deyil də. Yəni özünü qoruyursan ki, onlar da bizim qardaşlardır. Maresca ciddi məşqçidir, okey. 3 xalı qoyar cibinə deyirəm mən dostlar. Amma birinci hissədən məncə qol görəcək biz. Birinci hissə sığortalı bir üst, bu ekstra bir şərh olsun. Məncə Chelsea, Maresca da anlayır ki, Brighton təhlükəli komandadır. Biraz ondan narahatam da. Ona görə də Maresca belə oyunlarda müdafiəyə diqqət eləyə bilər. Chelsea məncə ənənəsini, şəxsi görüşlərdəki ənənəsini qoruyar və udar. Çünki Chelsea bu il heç vaxt o komandanın ipin üstünə odun yığmaq olmaz, amma bu il sanki güvən verir. İndi görək bugün başımıza nə oyun gətirəcək, amma Chelsea məncə udar. Crystal Palace, Liverpool. Çox qəliz oyundu dostlar, razılaşın. 2 fenomen üzbəyüzdür burada.
Deməli, plus slot time yenə də işə düşəcək yoxsa yox? Bu 80-dən sonra qollar, 90 pluslardakı qollar, qələbələr. Bu çox maraqlıdır. Liverpool handikapla udumur, məsələn, fora ilə udumur. Məsələn 2-0, 3-0, 3-1-in özü də 1 fora ilə qələbədir. Crystal Palace da fora yeyən komanda deyil, siz bunu məndən yaxşı bilirsiniz. Uduzur ki, fora yesin. Məsələ budur. Burada bir maraqlı bir metrika gördüm. Crystal Palace birinci hissədə ümumiyyətlə uduzmur. Son 11 ev oyununda ilk hissəni uduzmayıb. İkinci hissədə Liverpool yenə vurarsa 1.46 əmsaldır. Daha deyəcəyimiz bir şey yoxdur da. Hamı yaxşı alışdırdılar. Crystal Palace dostlar risksiz, balanslı bir futbol oynayır. Hə, məsələn, bəzi komandalar haqqında eşidirsiniz də. Belə mən özüm də deyirəm ki, risk alır, çıxır. Crystal Palace risksiz almır. Crystal Palace'ın 3+1 ilə çıxır hücuma. O sadiq əskərlər də qalanı qoruyur, vəssalam. Hə, Munoz uçur bəzən. O Liverpool ilə elə yeri gəlmişkən oyunda, finalda. Nə vaxt diagonal atdılar, Munoz oradaydı. Sağ cinahdan girirdi. Amma ümumilikdə balanslı komandadır, onu demək istəyirəm yəni. Liverpool mən bu ekstra bir şeydir də, indi deyəcəyim. Xahiş edirəm bunu hansısa formada dəyərləndirməyin. Gəlsə belə, sadəcə sevinərik gəlsə. Məncə dostlar, Liverpool'a bu mövsüm ən böyük çətinlik yaradan klublardan biri. Söhbət təbii ki, relax vəziyyətdə çempionluğu qeyd edəndən sonra hansısa komandaya Liverpool məsələn uduza bilərsə, o demək deyil. O sayılmır. O artıq biz necə, siqar damaqda, şampan əldə, lətifəsi salahdan uzaq. Mən bax bu çətin dönəmlərdə danışıram da, yəni məsuliyyətli bir dönəmlərdən danışıram. Ən böyük çətinlik yarada biləcək komanda Oliver Glasner'ın Crystal Palace'ıdır. Məncə Liverpool çətin udacaq bu oyunu, utsa belə, amma udacağına da inanmıram. Evin bir topun götürərəm 1.32 əmsalından, o da o deyil. Yəni bilmirəm, mən hələ də fikirləşirəm ki, Crystal Palace bəlkə də bu oyunu uda bilər. Bəlkə də. Görə indi nə olacaq? Əl-qərəz dostlar. Liverpool ikinci hissədə vurar. Aça bilsə o kilidi, ikinci hissədə vurar. Vəssalam, məsələ mən üçün onda məsələ bitəcək. Bu da belə. Manchester City, Burnley. Burada uzatmayacağım dostlar. Qısa ikicə bənd. Bu Burnley ilə oyunda sən ilk hissəni udmasan, yəni 1.43 əmsalı verməsən, indi yəqin ki, bu artıq YouTube'a yerləşdiriləndə bəlkə də əmsal düşdü, bilmirəm. Baxmayaraq ki, Burnley qapanan komandadır. Baxmayaraq ki, ikinci hissədə gücü tükənəndən sonra Burnley buraxır. Birinci hissədə əgər sən bu Burnley-ni udmasan, Guardiola, Allah səni bildiyi kimi eləsin, başqa da bir şey deməyəcəm. Bu 1 milyardın üstündə olan heyətdən gedir söhbət. Deməli, Arsenal'la oyunda ki, dostlar, bu anti-rekordları falan hamı müzakirə elədi, mətbuat yerdən yerə vurdu, analitiklər yerdən yerə vurdu. Sizcə Pep bunu oxumur, sizcə Pep bunlara baxmır, qulaq asmır. Əlinə də belə pis çıxmasın, qaz düşüb. Təbii ki, simasını da bərpa eləməyə çalışacaq. Amma o sima varsa. İndi burada başqa söhbətlər olacaqsa, o məşhur bizim söhbətimiz var idi, keçən il. Pepe zəng. Ona artıq qarşılamıram. Biz burada futboldan danışırıq da dostlar. Mən burada başlıyorum. Hər oyun haqqında görün nə boyda konspekt hazırlayıram. Belə. Bu oyun haqqında sadəcə uzatmanın mənası yoxdur. Atletico Madrid, Real Madrid. Mən bilirəm ki, sizdə də belə bir şey olur dostlar. 100%. Hansısa bir oyuna baxırsınız. Dərhal oyun canlanır beyninizdə. Atletico evdə dəli kimi start götürür. Düzdür. Elə həmin Real'a qarşı keçən il elə start götürən kimi vurdular. Amma məsələn başqa tərəf var dostlar. Bayaq dediyim söhbətdir bu ki, Alonso Real Madrid ilə bağlı geniş bir analiz hazırlayacağım. Boşluq olanda həftə içi adətən olur bu. Paylaşacağım. İzləyənlər xoşladısa izləyəcəklər. Simeone'nin Metropolitandakı startını, derbi mahiyyətini işin içinə qoyanda beynimdə niyəsə dərhal bir şey oynadım ki, Alonso'nun özü bəlkə də çıxıb time'da vurdu bir dənəsin. Real Madrid yəni time'da vurar. Bu şəxsi düşüncəmdir. Oyunu istərsiniz demirəm, beynindəki oynayırsan. Əslində biz bu oyunu simulyasiyasını Enfield'da gördük. Ki orada güya Simeone aşağı yuxarı eyni heyətdə bir dənə şey yoxdur. Hətta daha doğrusu Alvarez yox idi. Enfield'dakı oyunda yadınızdadır 3-2 qutardı. Amma indi ev sahibi Atletico'dur. Məsələ budur. Amma Alonso'nun bəlli bir sistemi var dostlar.
O sistem haqqında geniş danışacağıq. Maksimum yüksək pres və s. Bunların hamısını işin içinə qoyub, məncə Real Madrid də qol buraxmağa məhkumdur bu oyundan. Ona görə də bu oyunun bir-biri var. İndi davam eləyərlər, yoxsa yox, mən bilmirəm. Orasına qarışmam. Mən bax sizə sual verirəm, siz şərhdə yazın. O hər şeyin tərsinə gedənləri nəzərdə tutmuram da. Onların da haqqıdır, yazsınlar, o da onların şəxsi fikridir. Amma məsələn oxumusunuz da şərhlərdə də belə bir şey var ki, axır vaxtlar ancaq tərsinə yazıram, tuturam. Ey Allah. Bizdə də var bir dənsə elə Rüfət. Nə bilim, tanımadığı Rumıniya komandasına götürür 4-5 üst yazır, gəlir. 4-70 əmsalla. Deyirəm, bunu nəylə əsaslandırsın, deyir, heç tanımıram onları. Belə, yəni Simeone'un ciddi problemləri var dostlar. Bax, yazın da, şərhlərdə yazın. Mənə maraqlıdır ki, bu oyunu siz konkret sual verirəm, 2 dənə sual verirəm. Atletico Real Madrid'də qol vurarmı? Real Madrid Atletico qol vurarmı? 2 dənə sualım var, vəssalam. Simeone'un ciddi problemləri var dostlar. Xüsusilə də müdafiədən yarım müdafiəyə, hücuma keçəndə. Amma siz Simeone bu dəqiqə elə bir vəziyyətə gəlib ki, hətta Alonso'nun özü də hər ssenaridə qol buraxırlar. Bilmirəm, indi burada derbinin ağırlığı falan, bu hansı tərəzinin hansı gözündə olacaq? Bol qollu mu, təmkinli mi? Bilmirəm. Məncə qol olacaq bu oyunda. Amma real time'da vursa, demək ki, mən beynimdə oyunu düz oynamışam. Ya da ki, heç nə, tərsləmişəm. Belə, Lorient Monaco. Lorient'in buraxdığı 15 qoldan 12'si dostlar ikinci hissəyə təsadüf eləyib. İndi əmsalı var yoxsa yoxdur. Siz baxarsınız Monaco'nun ikinci hissədə vuracağı qolun. Canlıdan da götürə bilərsiniz. Məncə olmaz. Lorient'in kimliyini nəzərə alsaq və bu statistika əsasında qarşısındakı da Monaco'dur. Yəqin ki, heç 1.40 olmaz. Mən inanmıram olsun. Amma nəsə, indi canlıdan da bu paslardır. Maraqlısı bilirsiniz nədir? Monaco'nun özünün son 6 oyununda, hətta Brügge ilə oyun daxil, Monaco'nun özü son 6 oyundan 5-də ikinci hissədə azı bir qol vurub. Yəni o 4-5 top buraxandan sonra Brügge'dən gördünüz də yenə də vurdu bir dənəsini. İş burasındadır ki, Lorient'in son 7 rəsmi ev oyunundan 7-sində də 4 üst olub dostlar. Monaco'nun da müdafiəsinin mən sizə keçən dəfə, daha doğrusu 2 oyunda izah edirəm. Ortalığa atmaq olar məncə qolları. 1.40-1.50 arası əmsaldır. Bir dənə baxarsınız zəhmət olmaz. Mən burada konkret əmsallar demək istəmirəm, burada qeyd olunub məndə. Çünki bəzən yazırlar, abi indi qalxdı 1.50-yə, indi düşdü 1.35-ə, nə bilim, bilmirəm. İndi mən yazanda hamısı 1.40, 1.50, 1.60 və s. də belədir. München, Gladbach, Frankfurt. Və yekunlaşdırıq prinsipcə yavaş-yavaş. Deməli, çox yox dostlar. Leverkusenlə oynadığı yeni məşqçi ilə ilk oyunda Bay Arenada Leverkusenlə oynadığı oyunun elə təkcə oynasa bizim bu sevimli München Gladbach'ımız. Frankfurtda öz oyununu oynasa ki artıq 2-3 həftədir məncə Frankfurtu izləməyən qalmayıb məlum səbəblərdən. Məncə biz Gladbach'dan hətta 2 top gözləmək haqqımızdır. Mənim şəxsi düşüncəmdir, qoşulmaya bilərsiniz. Çünki Gladbach'ın yeni məşqçisi biraz yöndəmsiz misal olacaq, amma Leverkusenlə oyunu izləyənlər təsdiqləyər, Brentford sayağı futbol oynadı. Çıxdı, sancdı, qayıtdı. Alınmadı, yenə də sancmağa moment gözləyir. Və Frankfurtun oyununa bələdsiniz. Bəlkə də Dino Topmöller bu oyundan sonra istefa arizəsini yazdı, biz bilmirik. Və bir dənə də bir şey var burada, çox maraqlıdır. Gladbach 6 oyundur, birincisi də qol vurmur. Bəlkə də o oyun bu oyundur. Buyurun, yəni bundan ideal rəqib yoxdur, Frankfurt. Və madəm biz seriyalardan danışıq, Can Uzun son 6 oyunda qol vurub Gladbach'ın heyətində. Bu da sizə başqa bir məsələ. Yeri gəlmişkən, məsələn, paralel də şey gedir, Nottingham Forest Sunderland oyunu. Sadəcə yerinə düşdü deyə deyirəm. Sunderland Premier Ligada yeganə komandadır ki, birinci hissədə qol vurmayıb. Necə düşünsün? Və niyəsini də bir dəfə iki dəfə hətta izah eləmişəm də sizə. Burada da bir postscriptum. Sunderland Liverpool'dan sonra ikinci hissədə ən çox qol vuran komandadır. Ligada. Ange Postecoglou qələbəsiz gedir deyə
Siz baxıram, yəni bu dünyada ədalət axtaran saf insanlara yazığım gəlir də. Belə şeylərə baxanda. Nuno Espirito Santo kimi adamı sən qovursan. Mafyoz o Marinakis var ya, Olympiakosun Yunanistan ən böyük limanın sahibi və s. Mafyoz. Ona futbol mütəxəssisi lazım deyil. Ona əl-altı lazımdır. Ona görə də Nuno Espirito Santonu qovdu. İndi istədiyini eləyir. 4 oyundur. Hani sənin təzə məşqçinin 34-də o futbol hanı? 4 oyundur. Yəni ona görə deyirəm ki, bunları dostlar, ipin üstünə odun yığılası komanda deyil. Yəni Nottingham Forest. Cagliari Inter madəm ki Inter'in korner ortalaması oyunlarında 13-ünü keçib artıq, mən onu götürəcəm. Gəlməyəcək, canımız sağ olsun. 8-500 1.46-dır. Tottenham Wolverhampton. Bu Wolverhampton'ın da time'da burada bir zəhmət. Thomas Frank hocamız 1.50'ye yaxın dəmsal oradan götürürüz. Bir zəhmət. Ya o Wolverhampton ki 9 oyunda olsa neçə oyunda birinci hissədə qol buraxır. Yəni White Hart Lane'də ya da Hotspur Arena, adını necə qoyublar? Hotspur Stadium. Bir zəhmət də, yəni öz doğma publikanın önündə vur. Belə dostlar, mən deyəcəyim bu qədər, deyəcəklərim bu qədər. Uğur olsun, Allah'a əmanət olun. Hamıya bol şans arzulayıram.